Reala baxışsız Ukraynada son məlumatlarla qarşınızdayıq. Ukrayna prezidenti Volodimir Zelenski Azərbaycanın göndərdiyi növbəti humanitar yardıma görə Azərbaycan dövlətinə, Azərbaycan prezidenti cənab İlham Əliyevə öz təşəkkürünü bildirib. Volodimir Zelenski bu gecə video müraciətində vurğulayıb ki, Azərbaycan müharibə dönəmində hər zaman Ukraynanın yanında olub və öz humanitar yardımlarını göstərməkdə davam edib. Xüsusilə qeyd edib ki, bu qışda heç də ötən qışla münasibətdə Ukrayna üçün asan olmayacaq və bu dönəmdə Azərbaycanın Ukraynanın enerji təhlükəsizliyinə göndərdiyi yardım olduqca qiymətlidir, dəyərlidir və xatırladaq ki, Azərbaycanın növbəti yardımı noyabrın 8-də Ukrayna ərazisinə çatdırıldı və Ukrayna hökumətinə təhvil verildi və həmin yardım 14 tırdan ibarətdir və 555 min metr naqildir və həmin hazırda Azərbaycan göndərdiyi yardım Ukraynanın ən çətin şəraitdə olan enerji təchizatına ehtiyacı olan ərazilərə paylanılır və xatırladaq ki, ümumiyyətlə müharibə dönəmində Azərbaycanın Ukraynaya göndərdiyi humanitar yardımların ümumi dəyəri hazırda 33 milyon ABŞ dollarından artıqdır. Emin Hüseynli, Kiyev, Real TV.